Ermənilərin Azərbaycan torpaqlarına köçürülməsi 19-cu əsrdə, 20-ci əsrin əvvəllərində, 1920-ci ildə Sovet hakimiyyəti tərəfindən Zəngəzuru Azərbaycandan qoparıb Ermənistana verilməsi, bu da tarixi faktdır. Ondan 2 il əvvəl Azərbaycan Xalq Cümhuriyyətinin İrəvanı Ermənistana bağışlanması, bu da sənədlərlə təsdiq olunan faktdır. 1921-ci ildə növbəti təhribat bizə qarşı Sovet hakimiyyəti tərəfindən hazırlanırdır. Zəngəzur 20-ci ilin noyabrında bizdən qopardıldı. Bir il sonra Qafqaz bürosu Qarabağı da bizdən qopartmaq istəyirdi. Ancaq alınmadı və qərar qəbul olundu ki, Dağlı Qarabağ Azərbaycanın tərkibində saxlanılsın. Amma buna baxmayaraq, il yarım keçəndən sonra 7 iyul 1923-cü ildə tamamilə əsassız süni bir qurum yaradıldı Azərbaycan ərazisində. Dağlı Qarabağ, Muxtar vilayəti. Bunun yaranmasının heç bir əsası yox idi. O vaxt indiki Ermənistanda yaşayan Azərbaycanlıların sayı bəlkə də 2 dəfə çox idi Qarabağda yaşayan ermənilərlə müqayisədə. Ancaq nədənsə bu Muxtar vilayəti orada yox, burada yaradıblar. Və bunu yaradıblar və eyni zamanda qədim Azərbaycan şəhərini, Şuşanı da onun tərkibinə salıblar. Bir məqsədlə ki, Şuşa erməniləşsin. Çünki Şuşa tək bir qala kimi qalmışdı. Və yaxşı bilirsiniz ki, bütün yollar ermənilərin, Şuşaya bütün yollar ermənilərin məskunlaşdığı yerlərdən keçirdi, ərazilərdən keçirdi. Yəni, Şuşaya gəlmək üçün mütləq ermənilərin yaşadıqları kəndlərdən keçmək lazım. İndi zəfər yolunu biz çəkmişik, zəfər yolunu bizim əskər zabitlər ayaqla açdılar. Dağın, dərənin, meşənin içi ilə. Yəni, bu da təhribat idi. Yəni, Şuşanı bizdən qopartmaq üçün, erməniləşdirmək üçün Şuşanı da saldılar bu süni qurumun tərkibinə. Amma alınmadı. Nə qədər çalışsalar da alınmadı. Şuşa öz milli ruhunu həmişə qoruyurdu o vaxt və işğal dövründə Şuşanı ermənilər erməniləşdirə bilmədilər. Ondan sonra 40-50-ci illərdə Azərbaycanlıların Ermənistandan kütləvi deportasiyası. Bu da böyük faciə idi xalqımız üçün və böyük ədalətsizlik idi. Azərbaycanlılar öz tarixi torpaqlarından zorla köçürülmüşdür. Azərbaycanın o Milmuğan zonasına. Və o Azərbaycanlılar ki, o Azərbaycana qarşı bu edildi ki, 2-ci Dünya müharibəsində 300 min Azərbaycan evladı müharibəyə getdi, qayıtmadı. O Azərbaycan ki, 2-ci Dünya müharibəsində Sovet ordusunun yanacağının 90%-ni verirdi və əgər Azərbaycan olmasaydı, Azərbaycan nefti olmasaydı, Sovet ittifaqı müharibədə qələbə qazana bilməzdi. Və 3-4 il bundan sonra xalqımıza qarşı bu ədalətsizlik hansı mənəviyyətə sığır? Bu tarix də, bu tarixi biz bilməliyik. Bu tarixi bilmədən 80-90-cı illərin tarixi yarımçıq qalacaq. Ondan sonra da 80-ci illərin sonlarında başlamış separatizm meyllər faktiki olaraq Qarabağın böyük hissəsini Azərbaycandan qopardı. Belə Sovet İttifaqı dövründə bunu etdilər. Xüsusi idarə etmə komitəsi yaradıldı və Moskvadan bir ermənipərəst adam təyin olundu. Ondan sonraki tarix də bəllidir. Və bütün bu istirablardan keçib bizim xalqımız 2 əsr ərzində və nəhayət öz sözünü deyib, nəhayət dəmir yumruqla düşmənin başını əzib. Və tarixi ədaləti
ve milli ləqəti bərpa edibdir. Ona görə bax, bu tarixi məqamlar çox vacibdir ki, daima diaspor təşkilatlarının gündəliyində olsun.